bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam, doğma vətənimsən. Ayrılarmı könül candan? Azərbaycan, Azərbaycan. Bu misraları əzbər bilməyən Azərbaycanlı varmı görəsən? Elə bil vətən eşqi ruhumuza uşaqlıqdan Azərbaycan şeiri ilə birgə hopub. Martın 21-də, özü də Ümumdünya Poeziya günündə bu doğma misraların müəllifinin doğum günüdür. Səməd Vurğunun Azərbaycan tarixində rolu tək ədəbiyyatımıza bəxş etdiyi çoxşaxəli külliyatı ilə bağlı deyil. O, həm də xalq yazıçısı Yusif Səmədoğlunun və xalq şairi Vaqif Səmədoğlunun atasıdır. Əlbəttə ki, Səməd Vurğunun yaradıcılığı barədə saatlarla danışmaq olar. Amma bu dəfə diqqəti onun illər öncə ekrana gətirilən Komsomol poemasına yönəltmək istəyirik. Şair bu əsəri 1931-ci ildən qələmə almağa başlasa da, onun üzərində işi fasilələrlə 1956-cı ilə kimi davam edir. Lakin əsərin film versiyası şair həyatdan köçəndən sonra, yəni 1970-ci ildə istehsal edilir. Söhbət Tofiq Tağızadənin quruluş verdiyi 7 oğul istərən bədii filmindən gedir. Qeyd edək ki, həmin filmin ssenari müəllifi də elə Səməd Vurğunun oğlu Yusif Səmədoğlu idi. Komsomol poemasının motivləri əsasında çəkilmiş film geniş tamaşaçı auditoriyası tərəfindən rəğbətlə qarşılanır və Azərbaycan kino tarixinin yadda qalan əsərlərindən birinə çevrilir. Biz də günün şeirində həmin filmin ən təsirli epizodlarından birində səsləndirilən və sonralar poemadan qoparaq müstəqil şeir kimi dillərə düşən dünya şeirini nəzərinizə çatdırmaq istəyirik. Ulduzlar havanın bağrını dəlir, qayalı dağlardan duman yüksəlir. Xəyalım gecəni salama gəlir, çapdırır atını birbaşa dünya. Görünən o ki, poema mövzusuna görə bugün aktuallığını itirsə də, şeiriyyətinin gözəlliyinə görə bir çox oxucuların hafizəsində iz qoyub. Qeyd edək ki, şeirin çəkilişində istifadə edilən bütün əşyalar Səməd Vurğunun şəxsi əşyalarıdır. Beləliklə, Səməd Vurğun və dünya şeiri. Ayazlı şaxtalı bir qış axşamı 7 yoldaş olub yola düzəldik. Ulduzlar havanın bağrını dəlir. Qayalı dağlardan duman yüksəlir. Xəyalım gecəni salama gəlir. Çapdırır atını birbaşa dünya. Yerlərə baxıram, bağçalı, bağlı. Göylərə baxıram, qapısı bağlı. Kainat ixtiyar, sirli, soraqlı. Əzəldən yaranıb tamaşa dünya. Bir də görürsən ki, açılan solur. Düşünən bir beyin, bir torpaq olur. Bir yandan boşalır, bir yandan dolur. Sirrini verməyir, sirdaşa dünya. Əzəldən belədir çünki kainat, cahan daimidir, ömür amanat. Əldən ələ keçir vəfasız həyat. Biz gəldi gedərik, sən yaşa dünya.